Şəki rayon Köbərzəzii Tam Orta Məktəbində 8 Noyabr Zəfər Günü münasibəti ilə tədbir keçirilib. Tədbirdə şəhid ailələri, qazilər, məktəb kollektivi iştirak edib. Çıxış edənlər Zəfər Gününün əhəmiyyətindən, bu zəfərlə 30 illik Qarabağ əsrlətinə son qoyulmasından danışıblar. Vətən uğrunda canından keçən qəhrəman oğulların göstərdiyi şücaətin gələcək nəsillər üçün nümunə olduğu vurğulanıb. Qələbədə payları danılmaz olan şəhidlərin analarına və qazilərə təşəkkür bildirilib. Rəsmi hissədən sonra tədbir şagirdlərin hazırladığı Qış şanlı qələbəyə həsr olunan şeir mahnı və ləqslərdən ibarət bədii kompozisiya nümayiş etdirilib.